İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında, mübarək cümə axşamında xoş gördük sizləri. Əziz idamsevərlər, hər birinizin gecəniz xeyir olsun. Dəyərli izləyicilərimiz, bugünkü mövzumuz İslamda hədiyyə ədəbidir. İnamın bu dəfəki qonağı, hamımızın sevimlisi, ölkəmizdə milli və mənəvi dəyərlərimizin mühafizə olunması yolunda layiqincə mübarizə aparan dəyərli ilahiyyatçı Hacı Şahin Həsənlidir. Dəyərli Hacı Şahin müəllim, buyurun. Xoş gəldiniz. İnşallah yaxşısınız. Allah razı olsun. Mən demək olar ki, bütün ekspertlərimizə deyirəm və sizə də bunu xüsusi olaraq hər dəfə deməyi özüm üçün şərəf duyuram. Bir yerdə ki, inanca, imana, ilahi təqvaya silah kimi sarılan könül sahibləri varsa, onların duası məmləkətinin, dövlətinin, bayrağının, birlik və bərabərliyinin və ən əsası işğal altında olan Qarabağ torpaqlarının tezliklə azadlığı naminədirsə, həmin qəlb hər zaman fərəhli olar. Allah qəlbinizi fərəhli etsin. Çox sağ olun. Bu bir qardaş duasıdır. Çox sağ olun. Hacı, mövzumuz İslamda hədiyyə ədəbidir. İslamda hədiyyə ədəbi nədən ibarətdir? Məncə, sualın bu cür qoyuluşu daha məqbul olar. Ümumiyyətlə, hədiyyə vermək bəyənilən əməllərdən biridir. İnsanlar arasında ümumiyyətlə, sıx münasibətlərin olması, isti münasibətlərin olması İslamın bəyəndiyi xüsusiyyətlərdəndir. İslam baxımından insanlar arasında ictimai münasibətlərin mənəviyyat əsasında qurulması önəmlidir və insanlar arasında məhəbbətin artması, belə deyək, səmimi münasibətlərin olması əslində bütün dinlərin hədəfidir. Və hədiyyə vermək də Peyğəmbərimizin buyurduğuna əsasən insanlar arasında mehribanlıq yaradır, məhəbbət yaradır və kin-küdurət aradan aparır. Peyğəmbərimiz buyurub ki, hədiyyə verin ki, hədiyyə məhəbbəti artırır və kini aradan aparır. Ona görə də hədiyyə vermək özü müstəhəb, yəni bəyənilən əməllərdən biri sayılır. Hədiyyə verməyin Allah qatında da çox böyük savabı var. Və təbii ki, insan hədiyyəni Allah rızası üçün verməli, minnət qoymamalı və onu gözəl tərzdə təqdim etməlidir. Hədiyyənin ədəbləri bundan ibarətdir ki, onu ən yaxşı, ən gözəl tərzdə təqdim etsin, hörmətlə, ehtiramla versin və hədiyyə verərkən minnət qoymasın, sonradan onu dilinə gətirməsin. Yəni, hədiyyə... Dilincə desək, başa qaxınc. Başa qaxınc etməsin, bəli. Hədiyyə Allah rızası üçün olmalı və əgər bu niyyətlə hədiyyə verərsə, insan hədiyyə verməyin savabı həddindən artıq çoxdur və bu, Allah qatında da bəyənilən əməllərdən biri sayılır. Hacı, mən bugün Türk dini ədəbiyyatını vərəkləyirdim, verilişimizlə bağlı, mövzu ilə daha doğrusu bağlı olaraq. Orada bir mənbədən oxudum ki, Səadət əsrində sevgili Rəsulallaha, qısa danışım onu, bir bədəvi, gənc bir dəvə gətirir, hədiyyə olaraq gətirir. Sevgili Rəsulallah dərhal onun qarşılığında həmin bədəviyə 6 gənc dəvə hədiyyə edir. Və sonra sevgili Rəsulallahın belə deyək ki, qulağına çatır ki, o həmin şəxs hətta bu qarşılıqlı belə deyək ki, hədiyyələşmədən narazılığını dilə gətirir. Bilmirəm nə qədər mötəbərdir bu hədis, nə qədər ciddiyyətinə bilmirəm varmaq. Onu istəyirəm sizdən cavabını alım. Hətta deyir, sevgili Rəsulallah ondan sonra and içir ki, öz yaxınlarımdan başqa bir kimsədən hədiyyə götürməyəcəm. Bu nə qədər doğrudur? Əksini görmüşəm İslam tarixində. Yəni,
hədislərdə var ki, əksinə Peyğəmbər... Mənim üçün özür istəyirəm, çox maraqlı oldu. Bəli, əksinə Peyğəmbər heç kəsin hədiyəsini qaytarmazdı. Bilirəm. Yəni, və hədiyə adı ilə ona nə verilirdisə, yəni təbii bilirəm, ki, halal... Bilirəm, hətta krallar belə göndərəndə onları götürürdü. Bəli, onların hamısını qəbul edirdi və əksinə hədiyəni qaytarmayın deyə buyururdu. Və bir ərəbin əməlinə görə Peyğəmbərin ümumiyyətlə hədiyə almaqdan imtina etməsi biraz ağlabatan deyil. Çünki hətta o səhv etmişsə olursa. Bunu normal qəbul etmədim, amma sadəcə mötəbər sayıla biləcək bir kitabdan oxudum. Hədisin yəqin ki, ola bilsin, bəlkə də sənədi bir qədər şübhə doğurur, mötəbər bir sənədi. Allah razı olsun. Üzr istəyirəm, suallarımız bilirəm çoxdur. Xanım redaktor, salamlayırıq sizi. Tamaşaçılarımızı yenə bir qədər intisarda qoyub baş sponsorumuz haqqında məlumat vermək istəyirəm. Buyurun, xanım redaktor. Verilişimizin baş sponsoru Sab ət və süd məhsullarıdır. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan Sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən Sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun, halallıq prinsipləri əsasında hazırlanan Sab ticarət nişanına Qafqaz Müsəlmanları İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Sab ət və süd məhsullarına. Xanım redaktor, mən də yenə də vəfama rəiyyət etmək istəyirəm. Mən də Sabın dəyərli və inanslı rəhbərliyinə və komandasına öz təşəkkür və dualarımı göndərirəm. Bizi izləyən, hətta küçədə belə məni gördükdə soruşan ki, Seyidim, həqiqətən mi siz Sabın məhsullarından qidalanırsınız? Mən yenə də açıq və bir mənalı ilahi təqvamla bildirirəm ki, bəli, mən də Sabın halal məhsullarından qidalanıram. Hətta dəyərli ilahiyyatçı qardaşımız Hacı Şahin Həsənli və digər ilahiyyatçı qardaşlarımız da Sabın halal məhsullarından qidalanırlar. Və xüsusi olaraq bugün mən orucu olmuşam. Hətta bugün səhər sahuru Hacı Sabın qidalarından olmadığı üçün, dadmadığım üçün düşündüm ki, sabah oruc üçün mütləq necə olursa olsun, marketə gedərək Sabın halal məhsullarından almalıyam. Qarşıdan da Ramazan ayı gəlir. Hər kəsi sahura hazırlıqda Sabdan ürəklə istifadə etməyə dəvət edirəm. Buyurun, xanım dedək. Artıq ilk tamaşaçımız xəttədir Zəhrə xanım. Buyurun, eşdirik sizi. Eşdirik Zəhrə xanımı. Axşamınız xeyir olsun. Axşamınız xeyir Zəhrə xanım. Sualım belə idi ki, sədəqəni hədiyyə adı ilə vermək olarmı? Təşəkkür edirik. Allah sizdən razı olsun. Aziz Şahin Məlum, buyurun. Sədəqə hədiyədən fərqli bir şeydir. Amma hədiyə adı ilə vermək olar. Sədəqəni sədəqə adı ilə versək, qarşı tərəf narahat olursa, bəli, hətta fitrə zəkatında belə hədiyə adı ilə vermək olar. Yəni, orada hökmən sədəqənin bildirilməsi vacib şərt deyil ki, mən sənə bunu sədəqə olaraq verim. Niyyət Rəbbimə bəllidir. Bəli, Allahın yanında niyyət bəllidir. Ona görə də sədəqəni də hədiyə kimi təqdim etmək olar. Çox gözəl. Yəni, qarşı tərəf heç bir halda könlünə bir narahatçılıq gəlməsin. Buyurun. Bir Facebook sualını istəyirəm, səsləndirəm. Tamaşaçımız yazır ki, Əziz Peyğəmbərimizin öz dövründə şəxsən özünə verilən bahalı hədiyələri qəbul edirdimi? Edirdimi? Əbu Bəkir Abbaslı yazır. Əbu Bəkir qardaşımıza salam və dualarımı göndərirəm. Buyurun, Hacı Şahin Məlum. Peyğəmbərimiz hədiyəni rədd etmirdi, bəli. Və ona verilən hədiyələri qəbul edirdi. Və bahalı hədiyəyə gəldiyi də mən tarixdə görməmişəm ki, xüsusi bir bahalı hədiyəni qaytarmış olsun. Amma Peyğəmbərin ümumiyyətlə belə bir adəti var idi ki, onun öz var dövlətini, yəni mal dövlətini başqalarına hədiyə edirdi, ehsan edirdi. Ona verilən hədiyələri də çox güman ki, özünün malını, sərvətini də Peyğəmbərimiz başqa insanlara xərcləyirdi, digərlərinə yardım göstərirdi və özü də hədiyə verirdi, hədiyə verməyi də sevirdi, hədiyəni də qəbul edirdi hər bir kəs. Çünki İslamın yarandığı ilk illərdə İslam dövlətinin möhkəmlənməsi üçün biz bunu tarixi mənbələrdə siz də oxumusunuz, mən də digər dövlətlərin rəhbərləri sevgili Rəsulallaha bahalı hədiyələr göndərirdilər. Bəli, bəli. Hətta Peyğəmbərimizin yanında hədiyəni rədd etdikləri zaman Peyğəmbər narahat olurdu ki, hədiyəni qəbul edin. Hədiyəni qaytarmaq qarşı tərəfə qarşı hörmətsizlikdir. Sadəcə olaraq hədiyə hansısa bir mənfəət üçün verilirsə, hansısa bir işin müqabilində verilirsə, bunu Peyğəmbər qəbul etməzdi və qəbul etməməyi də tövsiyə edirdi. Sizə ən bahalı verilən hədiyə nə olub? Mənə bahalı hədiyə verilmək... Yəni, deməyə də bilərsiniz, sadəcə cəmiyyət üçün, üçün maraqlı olacağım fərqindəyəm. Bahalı hədiyə indi xatırlamıram. Məsələn, mənim övladım, Allah övladı olmayanlara övlad versin.
Məsələn, xaricdə təhsil alır, özdə elmişi bilirsiniz də, Dağlıq Qarabağda, Azərbaycanda nadir bir hadisədir. Hansısa bir dostum, məsələn, onun təhsili üçün, yardım etmək üçün mənə müraciət edirlər, mən onu qəbul edirəm. Az bir halda olsa da olur, qəbul edirəm. O normal edirsiniz, yəni qəbul edilməlidir hədiyə. Mənə hədiyə yəqin ki, paltar hədiyəsi olub. Allah ardını gətirsin. Buyurun, xanım. Bölgədən zəngimiz var, Saatlı rayonundan Sevdə xanım telefon xəttindədir, buyurun. Sevdə xanım, eşidirik. Bəli. Alo, salam əleyküm. Əleyküm əsalam, Sevdə xanım. Seyid Cəmal müəllim, mən ilk olaraq qonağınızda salamlayıram. Vəaləküm əsalam. Çox gözəl verilişiniz gedir. Mən deyərdim ki, başından bəri verilişinizi mütəmadi olaraq izləyirəm. Təşəkkür edirəm sizə. Allah razı olsun, xanım. Mən deyərdim ki, bu verilişlərin ardıcılıqla izləyirəm. Bəli. Axtardığım bütün sualların deyərdim ki, cavabını bu verilişdə tapıram. Sizə təşəkkür edirəm buna görə. Biz sizə təşəkkür edirik. Buyurun, xanım. Sualım isə belədir ki, bugünkü mövzu ilə bağlı. Bəzi bölgələrdə hər bayramda hədiyə vermək, bayramlaşmaq artıq bir adətə çevrilibdir. Bəli. Mən bilmək istəyərdim görüm, ümumiyyətcə, hansı dini bayramlarda hədiyə vermək daha münasib sayılır. Bir də Seyid Cəmal müəllim, mən sizdən çox xahiş edərdim ki, hər zaman dua edirsiniz, yenə dualarınıza ehtiyacımız var. Allah kömək olsun. Dualarımız... Çox sağ olun, Allah razı olsun sizdən, təşəkkür edirəm. Çox sağ olun, sizin kimi vəfalı izləyicilərimiz sağ olsun. Dəyər verənlər hər zaman, dəyərli olanlar hər zaman dəyər verməyi bacarırlar və inamdan axtardıqları mövzuları tapdıqları üçün mən də qürur duyuram. Allah dini qurmuşda dövlət komitəsindən, dövlətimizdən və Spes televiziyasının rəhbərliyindən razı olsun. Hacı, bu həqiqətən də bayramlarda, hətta mən açıq deyim, 8 martdan 1-2 gün öncə, siz bilirsiniz, Yeni Üfüq Mənəvirsin Təbliğ İctimai Birliyinin mən də dəstək olaraq 8 mart öncəsi səhər tezdən biraz ərzaq filan, qızıl güllər, hətta mən də o aksiyada iştirak etdim. Sonra sosial şəbəkədə gördüm, yazdılar ki, bu da Seyid Cəmal 8 martda mı o gül çiçək paylayır? Biz o, təbii ki, ailəcə və Yeni Füqün fədakar üzvləri ilə səhər tezdən şəhərimizin təmizliyini həyata keçirən fədakar analarımızı biz sevindirirdik və bu aksiyamıza bugün şükürlər olsun ki, onlarla insanlar qatıldılar. Bu artıq 5-ci ildir bu aksiyata keçirilir. Yəni, bəzən bunu İslam'a bağlamaq ki, bu İslamda bidətdir, batil əməldir. Bu yerinə düşdü bu sual, buyurun. Biz bidət dinə əlavə edilmiş şeylərə deyilir. Əgər biz iddia etsək ki... Hətta mənə də iddiam edirdilər ki, Seyid Cəmala yaraşmaz. Bəli, biz iddia etsək ki, məsələn, filan bayram dini bayramdır, İslami ayındır, bəli, bu halda bu bidət sayıla bilər. Amma hamıya bəlli olur ki, bu bayramlar İslamla əlaqəli deyil və bu bayramlar zamanı da bu bayramı qeyd edən insanları təbrik etmək dini nöqtəyi nəzərdən qəbahət sayılmır. Ondan bir mübarək vəsilə kimi istifadə edir. Bir qadınlara hədiyə vermək. Ümumiyyətlə, həm də tamaşaçını soruşur ki, hansı bayramlarda istənilən, yəni dini soruşuldu ki, hansı dini bayramlarda istənilən dini bayramda belə deyək, yaxın insanlara, ümumiyyətlə, hər bir kəsə hədiyə gücümüz çatdığı qədər verməyimiz bəyənilən əməldir və hətta təkcə bayramlar da deyil, günün evinə qonaq getdiyimiz zaman. Amma İslamın özünün əsas bayramı olaraq? Və qurban və fitr bayramı əsasən bu bayramlarda da. Ümumiyyətlə, burada vacib fitrə zəkatı və qurban payı var. Yəni, həcdə olanlara qurban vacib olur və həcdə olmayan adamlara isə müstəhər sayılır. Ramazanda o mövzuya toxunacaq. İnşallah, və Ramazan ayında da fitrə zəkatı verilir. Bundan əlavə də biz bayramlaşmaq üçün kimin evinə gediriksə, əlimizdə hədiyə alıb aparmağımız yaxşıdır. Hətta öz evimizə belə hədiyə alıb gəliriksə, hədiyə vermək, hədisdə var ki, ailəsi üçün hədiyə alıb gələn sanki insanlara sədəqə vermiş kimi olur. Savabı yəni bu qədərdir. Və hədiyədə də övladlar arasında da, övladlara da hədiyə vermək bəyənilir. Xüsusilə qız uşaqlarına daha çox hədiyə vermək tövsiyə olunur. Kimin həm qız, həm oğlan övladı varsa, təbii ki, həm oğlana, həm qıza hədiyə alınır. Amma qızlar hədiyədə oğlanları qabaqlamalıdırlar. Yəni, qızlara daha öncə verilmək. Təşəkkür edirəm, çox sağ olun. Allah razı olsun. Buyur, xanım. Tamaşaçı sualı olacaq hal-hazırda. Eşidək tamaşaçımızı. Buyurun. Eşidirik. Axşamınız xeyir. Sizcə hədiyəni hansı tərzdə vermək lazımdır? Təşəkkür edirik, xanıma. Yaxşı sualdır. Hədiyəni bayaq da qeyd etdiyimiz kimi hörmət və ehtiramla təqdim etmək lazımdır.
Yəni hədiyyə verilən zaman insan özünü yox, hədiyyəni, hədiyyəsini qabartmalıdır. Yəni öz yaxşılığını qabartmaq yaxşı bir hal deyil. İstənilən halda insan hədiyyəni ədəb, ərkanla, məhəbbətlə təqdim etməlidir və əslində hədiyyə məhəbbətin ifadəsidir, diqqətin ifadəsidir. Önəmli olan o verilən hədiyyədən daha çox onun arxasında dayanan diqqət və məhəbbətdir. Bəzən biz maddi baxımdan belə deyək də çox da dəyəri olmayan bir hədiyyəni sevdiyimiz insandan alırıqsa, bu bizim üçün dəyərli olur. Çünki o öz məhəbbətini hədiyyə vasitəsilə ifadə edir. Əlbəttə insanların bir-birinə olan məhəbbəti heç bir maddi ölçüyə sığmır. Yəni maddiyyatla ölçülməz. Ona görə də hədiyyəni kiçik də olsa, böyük də olsa hədiyyəni ədəbli şəkildə təqdim etmək lazımdır məhəbbətlə və minnətsiz hədiyyə vermək lazımdır. Yaxşı, hədiyyəni üzr istəyirəm, geri qaytarırlarsa? Hədiyyəni geri qaytarmaq hədiyyə verənə qarşı hörmətsizlikdir və onu edən insanlar da gərək o iş, hədiyyəni qəbul etməkdən imtina etməsinlər. Yəni bu yanlış. Təşəkkür edirəm hocam. Allah razı olsun. Çox sağ olun. Telefon xəttində növbəti tamaşaçımız var. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mənim bugünkü sualım budur ki, yəni imamlarımıza aid bir namaz qılırıq, hədiyyə. Bəli. Hədiyyə namazı. Bəli. Bu necə olur hədiyyə namazı? Təşəkkür edirik. Allah razı olsun. Allah qəbul etsin. Sualdır. Bəli. Hədiyyə həm dirilərə verilir, həm də dünyasını dəyişmiş insanlara da biz hədiyyə göndəririk və çox yerinə düşmüşsən. Sualdır. Mənim yadımdaydı bu mövzuya da toxunaq. Hədiyyə mənəvi də ola bilir və biz diri və dünyasını dəyişmiş insanlara ibadətlərimizin savabını hədiyyə edə bilərik. Bəzən məsələn belə şübhələr yaradırlar ki, deyir məsələn peyğəmbərimizə hədiyyə namazı qılırıq. Belə bir şübhə yaradırlar ki, axı namaz Allah məxsusdur. Necə ola bilər insan peyğəmbərə namaz qılsın? Təbii ki, peyğəmbərə namaz qılınmaz. Allahdan qeyri heç kəsə ibadət edilməz. Biz Allaha ibadət edirik, ya hansısa bir xeyir əməl edirik və o əməldən əldə etdiyimiz savabı kiməsə hədiyyə edirik. Burada biz də nədənsə məhrum olmuruq. Çünki hədiyyə etdiyimizə görə bizə yenidən savab yazılır. Biz öz savab əməlimizi kiməsə hədiyyə edirik və bu bəli artıq hədiyyənin savabı ayrıca bizim əməl dəftərimizə qeyd olunur. Ona görə də burada ibadətin kiməsə edilməsindən söhbət getmir. Bir əməlin bir insana hədiyyə edilməsindən və sual belədir ki, imamlara ya peyğəmbərlərə ya istənilən şəxsə namaz hədiyyə etmək, bəli, 2 rəkat namaz sübh namazı qaydası ilə qılınır və namaz bitdikdən sonra niyyətdə belə edilir. Namaz yəni qılınmamışdan əvvəl namaza başlayanda niyyət edilir ki, məsələn filan kəsə hədiyyə namazı qılıram qurbətən ilə. Üzr istəyirəm, bilirəm suallar çoxdur. Və ya hər bir kəs vəfat etmiş atasının, doğmasının ruhu məqamı axirətinin xeyirli olması üçün belə niyyət edib qıla bilər. Bəli, namaz qılıb dua edə bilər. Yəni şəfa niyyəti. Bəli, bəli. Təşəkkür edirəm. Buyurun xanım. Çox sağ olun. Telefon xəttində Könül xanım gözləyir. Buyurun Könül xanım, eşidirik. Könül xanım, eşidirik. Alo. Bəli. Axşamınız xeyir. Axşamınız xeyir Könül xanım. Belə bir sualım var sizə. Buyurun. Əgər bir insan etdiyim sənə haram olsun deyirsə, bəli, o bu qarğışına görə günah edirmi? Təşəkkür edirik. Anladım. Allah sizdən razı olsun. Hacı, bəzən biz görmüşük, mən bilirəm sizin də yanınıza gəlib şikayət edənlər olur mənəvi baxımdan. Şəxsən mənim təcrübəm də var. Kiməsə hətta hədiyyə aparanda sonra o hədiyyənin onun üçün haram olmasını deyib və vaxtı ilə bax, mən bunu sənə etmişdim, sən bunu etmədin, o hədiyyəm sənin haramın olsun. Görünür onun qarşılığında gələcəkdə nələrisə hesablayırmış. Bəli, bəli. Bu məncə artıq hədiyyə deyil, bu rüşvətdir. Bəli, bəli. Hədiyyə verilən zaman ilk növbədə insan hədiyyəni verdikdən sonra onu özü unutmalıdır. Yəni, etdiyiniz yaxşılıqları unudun, deyə buyurulur bizə. Yəni, biz yaxşılıqlarımızı yadımızda saxlayıb qarşılıq gözləsək, yanlış olar. Hətta biz yaxşılıq etdiyimiz insanlardan qarşılıq görməsək belə, hətta bəzən nankorluq belə görsək, məyus olmamalıq. Yəni, biz bu işi Allah rizası üçün yerinə yetirmişiksə, o zaman bizim məyus olmağa bir səbəbimiz də yoxdur. Və hədiyyə verdiyimiz zaman onu sənə haram edirəm demək bir qədər böyük insanlara yaraşmayan bir xüsusiyyətdir. Xanım dedi, qarğış edirlər. Qarğış edir ki, mən sənə halal haram edirəm verdiklərimi ya etdiklərimi. Mənə elə gəlir ki, yəni bu təbii ki, bəyənilən bir əməl deyil və insan əxlaqa sığmayan bir məsələ. Böyük insanlar heç zaman etdiyi yaxşılığı kiməsə haram etməz. Təşəkkür edirəm, dəyərli adam. Buyurun, xanım redaktor. Çox sağ olun, hal-hazırda qısa reklam fasiləmiz var, az sonra davam edəcək. Təşəkkür edirik, Allah razı olsun.
İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlar bitdi, verilişimiz davam edir. Elə reklam boyunca da tamaşaçılarımız zəng eləyirdi. Amma indi istəyirəm baş sponsorumuz haqqında məlumat verim. Sonra tamaşaçılarımızı birləşdirək efirə. Verilişimizin baş sponsoru Sab ət və süd məhsullarıdır. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan Sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən Sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun, halallıq prinsipləri əsasında hazırlanan Sab ticarət nişanına Qafqaz Müsəlmanlar İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Sab ət və süd məhsullarına. Buyurun, və keçid alaq tamaşaçı suallarına telefon xəttində Qasım müəllim gözləyir. Buyurun, eşidirik. Qasım müəllim, eşidirik. Axşamı xeyir olsun. Belə bir sualımız var ki, buyurun. Hədiyə vermək gözləyən çox bir xeyir iş olduğu kimi, həm də çətin tərəfləri var. Bəli. Bəs hansı hədiyəni vermək daha münasib hesab oluna bilər? Təşəkkür edirik, Allah razı olsun. Hansı hədiyələr bəli, düz, münasib? Yəni, hədiyələr belə deyək, insanın təbii ki, könlünü oxşayan, ona xoş gələn bir şeylər hədiyə verilməlidir. Eyni zamanda tutaq ki, insana hikmətli söz hədislərdə var ki, bir hədiyədir. Bu baxımdan da hədiyə təkcə maddi bir məfhum deyil. Yəni, insanlara, məsələn, kitab hədiyə olunması çox bəyənilən bir əməl. Çünki bilik və hikmətə səbəb olacaq vasitədir. Və əsas da odur ki, bir daha deyirəm, hədiyə məhəbbət ifadəsi, diqqət, hörmət, ehtiram ifadəsi olaraq bəli, nümunəkisi kimi təqdim edilsin. Yəni, insanlara hörmət və sayğı ilə təqdim edilsin. Məsələn, belə bir... Seçim bəlkə hər kəsin özünün olsa daha yaxşıdır. Bəli, təbii ki, seçim insanların özünün hədiyə alan seçim edir. Bəli. Amma təxminən, məsələn, hədiyə kimək hədiyə verəcək, onun əgər tanış insandırsa, onun zövqünü, ona ehtiyacı olduğu məsələlərdən xəbərimiz varsa, onun ehtiyacına uyğun hədiyə verməyimiz daha yaxşı olar ki, yəni bilək ki, buna doğrudan da lazımdır. Yerinə düşür. Hətta, hətta bəzən hədiyə aparanda son dövrlərdə mən görmüşəm ki, məsləhətləşirlər hədiyə verir. Onsuz da mən sənə nəsə almalıyam, nəyə ehtiyac varsa onu hədiyə edir. Yəni, qarşı tərəfdən soruşmalı. Məncə bunun heç bir qəbahəti də yoxdur və bir də burada indi yeri gəlmişkən bunu deyim ki, hədiyə həm də eyibləri hədiyə etmək məsələsi var dinimizdə. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, qardaşlarımın ən sevimlisi, mənim yanımda qardaşlarımın içində ən çox sevdiyim şəxs eyiblərimi mənə hədiyə edəndir. Yəni, biz bir-birimizə eyiblərimizi də hədiyə etməliyik, qüsurlarımızı. Əslində, bəzən biz bir-birimizi dost olmaq, sevmək iddiasındayıq, amma eyiblərimizi gizlədirik. Əslində, bu dosta xəyanətdir, yaxın insana xəyanətdir. Çünki biz özümüzü yaxşı etmək üçün, özümüzü pis etməmək üçün, bəli, onun qarşı tərəfin, qarşımızda olan bir kəsin, dostun, tanışın, qardaşın eyiblərini gizlətməklə ona xəyanət etmiş olur. Siz deyirsiniz meyitləri dostum. Bəli, mən çalışıram ki... Mənim təcrübəmdə mənə deməmsiniz. Çalışıram ki, gördüyüm zaman deyim, yəni eyblər düzdür. Eyb axtarmaq bəyənilən bir xüsusiyyət deyil. İnsan başqalarının eybini axtarsın. Amma eybini gördüyü zaman məqamı çatanda, gözəl tərzdə, çünki eybimi mənə hədiyə edəndir deyə buyurur. Mən hədiyəni hörmətlə verdiyimiz kimi, eybləri də hörmətlə, ehtiramla və məhəbbətlə... Təşəkkür edirəm, Allah razı olsun. Çox sağ olun. Telefon xəttində digər tamaşaçımız var. Buyurun. Eşidirik. Axşamınız xeyir olsun. Sualım belədir sizə. Yəni buyurun. Ki, mən valideynimin yanına ad gündə gedib təbrik etmək istəyirdim ona. Bəli. Sadəcə, yəni, imkansızlıqdan yəni, hədiyə ala bilməmişəm. Yəni, bu Allah qarşısında yəni, bir-bir günah işlik, alım tuta bilmirəm. Yəni ki, bəli, imkan yoxdur da yəni, ona hədiyə almaq. Yəni, boş geçsəm, bu yəni, Allaha bir günah iş olmaz mənə görə. Allah razı olsun. Bax, şəxsən sabah mənim bir doğmamın doğum günüdür. Öncədən onu təbrik edirəm. Mən onun doğum gününə gedib gözəl bir süfrədə, onun hazırladığı hətta yeməklərdən inşallah yeyəcəm
və dua edəcəm. Buyurun. Bəli, yəni hədiyyə vermək vacib bir şey deyil və bir insanın imkanı yoxdursa hədiyyə almağa, kiminsə adı. Biz elə bilirik ki, yox, ayıbdır, belə olmasa. Bəli, bəli. Bu tamamilə yəni heç bir günahı təbii ki olmayan bir əməldir və əslində hədiyyə imkanımız yoxdursa biz onu diqqətimizi göstərməliyik. Onu təbrik etmək özü də bir hədiyyədir. Bəli. Yəni hədiyyə hökmən hansısa bir dəyərli maddi baxımdan dəyərli bir şey olması vacib deyil. Hətta nə bir güllə belə, bir necə deyim sizə, nəsə bir özü insan özəliklə də nəsə düzəldib, kiməsə hədiyyə edə bilər. O imkan yoxdursa heç nə hədiyyə etməməklə də təbrik özü də böyük bir hədiyyədir. Ən azı gedib süfrədə oturub bir dua etsək. Bəli, dua etsək ən dəyərli hədiyyə sayılır. Təşəkkür edirəm. Çox sağ olun. Tamaşaçı sualı olacaq indi eşidək. Eşidirik. Axşamınız xeyir olsun. Mən qonağımıza belə bir sual vermək istərdim ki, əvvəllər bildiyimiz kimi bizə hədiyyə veriləndə bu hədiyyəni verən gedəndən sonra, ümumiyyətlə sonra açmaq dəbdəyli, yəni hamı belə edirdi. Amma son zamanlar görürük ki, artıq hədiyyə bizə veriləndə biz onu elə hədiyyə verənin yanında, hamının yanında açırıq. Sizcə bunlardan hansı daha düzgündür? Təşəkkür edirik, işıqlı qardaşımız. Maraqlı sualdır. Bir sualdır. Yəni, hətta bir qonaqlıqda görürsə, hər kəs açır ki, baxın, görək nə gətirib. Maraqlı bir sualdır. Hədiyyə dəbin uyğundur mu? Bəli, bunu bu barədə dinimizdə mən bir göstəriş görməmişəm. Yasaq yoxdur falan. Yasaq yoxdur ki, əvvəl açılsın, sonra açılsın. Yəni, bilirsiniz, bu mənə elə gəlir ki, şəraitə uyğun burada davranılmalıdır. Yəni, məsələn, əgər bir neçə insan hədiyyə gətiribsə, məsələn, hamısının eyni zamanda açmaqla kiminsə hədiyyəsi daha maddi baxımdan dəyəri azdırsa, ölçüsü, yəni dəyəri azdırsa, obusunda yüksəkdirsə, bu mənə elə gəlir ki, bir qədər o insanın özünü narahat hiss etməsinə gətirib çıxararsa, biz bunu etməməliyik. Amma dostlar isə məlhəm adamlardırsa, bəli, məlhəm adamdırsa və ümumiyyətlə təxminən də elə təxmin edirik ki, eyni dərəcədə hədiyyələr gətirib. Yəni, burada şəraitə uyğun davranmağımız lazımdır. Yəni, özümüz müəyyən etməliyik buradakı hansı şəraitdə o şəraitə uyğun addım atmalıyıq. Buyurun, xanım bir dəfə. Çox sağ olun. Telefon xəttində digər tamaşaçımız olacaq. Gəlin, eşidək tamaşaçımızı. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Şəhərdən zəng edirəm. Hədiyyə mövzusudur. Bilmək istəyirəm, namazdan hədiyyə olar mı? Çünki oğlum hərbi xidmətdədir. Hər gün o tezlənilən sübh vaxtı onun yerinə kürkə sübh namazı qırıram. Xahiş edirəm görüm, bu qırdığım namaz ona hədiyyə sayılır, sayılmaz. Allah razı olsun, Allah bütün milli ordumuzun qəhrəman zabit və əsgərlərini qorusun sizin övladınızın timsalında. İnşallah inanıram ki, o iki rükəti bütün əsgərlərimizə siz hədiyə edirsiniz. Onların sağlıq və salamatçılığına. Buyurun. Bizim anamız dedi ki, iki rükət sübh namazı qılıb hədiyə edirəm. Yəqin ki, sübh namazı vacib namazı, vacib namazı sağ adamın adından qıla bilməli. İnsan özü sağdır həyatdaykən, biz onun əvəzindən onun boynunda vacib olan namazları qıla bilmərik. Bəzən məsələn kiminsə əvəzindən istəyirəm, yəqin ki, o sübh namazında qıldıqdan sonra bəli, sübh namazından sonra iki rükət hədiyyə namazı qılırsa bu düzdür. Amma vacib namazı hər hansı bir şəxsin adından qıla bilmərik. Allah razı olsun. Çox sağ olun. Nigar xanım telefon xəttindədir. Növbəti tamaşaçımız da eşidək onda. Nigar xanımı eşidirik. Axşamınız xeyir. Axşamınız xeyir olsun Nigar xanım. Sizə bir sualım var. Hədiyyənin mütləq halda qarşılığı olmalıdır mı? Bu sualımı zəhmət olmasa cavablandırdı. Xanım redaktor, hədiyyənin mütləq halda qarşılığı olmalıdır. Hə, anladım, təşəkkür edirəm. Allah razı olsun, buyurun. Hədiyyənin qarşılığı olması vacib deyil. Ümumiyyətlə, amma Quranda belə bir ayə var. Həl cəzaul ihsan illəl ihsan. Yaxşılığın əvəzi yaxşılıq deyilmi? Yəni, bizə yaxşılıq edən şəxsə biz də yaxşılıq etməyi bacarmalıyıq, gücümüz yetən qədər. Yaxşılıq o demək deyil ki, bu hədiyyə borc kimi olsun, o verdisə, bu da versin, sonra bir-birilə bəhsə çıxsınlar. Yəni, hədiyyə verən də qarşılıq güdməməlidir. Amma yaxşılıq edilən insan münasib fürsətdə yaxşılığa hansısa zamanda yaxşılıqla cavab verməyə bacarmalıdır. Vaxtımız məhdud olsa da bu məsələnin üzərində xüsusi getməyin tərəfdarıyım. Bax, bəzən dostluqların pozulmasında hədiyyələrin bəd vəsilə olduğunun da şahid ola bilirik. Mən tanıyıram, tanıdığım insanlar var ki, deyir ki, filan kəs mənim uşağımın ad gününə gəldi, 500 manatlıq filan hədiyyəni aldı. İnanın, onun gücü daxilində deyil, o gedir, borca girir. Onun da qarşı tərəfinin o 500 manatlıq hədiyyə gətirən adamın, övladının ad gününə o da onu aparır. Və yaxud da ki, toy məsələlərində. Deyir, o vaxt siyahıya o mənə 200 manat saldırıbdır, yazdırıbdır da.
mən borc da olsa getməliyəm. Hətta danışa-danışa insan gedir, o pulu borc alır və həmin o xeyir işə gedir. Bax, biz bu məsələnin üzərinə xüsus olaraq getməyi mən sizdən xahiş edirəm ki, bizim insanlarımız yazıqdır. Həm Allahın sevmədiyi bir əmələ imza atmasınlar, digər tərəfdən də öz ömürlərini yazıq etməsinlər. Bəli. Buyurun. Tamamilə razıyam. Yəni, mən inanıram ki, yüz minlərlə izləyicilərimiz bu sualdan çox məmnun olacaqlar. Bəli, hədiyyədə qarşılıq gözləmək düz deyil və hədiyyənin hökmən, hədiyyə verənə hədiyyə qaytardığımız zaman hökmən həmin dəyərdə olmasını düşünmək, yəni bunun verilməməsini ayıb saymaq, bunlar tamamilə yanlışdır və təbii ki, düz deyil. Ümumiyyətlə, bilirsiniz, biz ki, bu qədər hədiyyənin önəmindən danışırıq, burada öncə də dedim, niyyətin düz olması vacibdir. Allah rizası. Hədiyyə Allah rizası üçün deyilsə, onun heç bir dəyəri yoxdur. Hədiyyə kiməsə yaxşılıq edib qarşılıq güdmək üçündür, ya kimsə aşağılamaq üçündür. Gün gələndə o hədiyyəni onun üzünə vurmaq ki, mən sənə filan-filan yaxşılıqlar etmişəm. Bunlar üçün edilirsə, təbii ki, bunun Allah qatında heç bir dəyəri yoxdur. Savabı da yoxdur. Savabı yoxdur. Hədiyyə ancaq Allah rızası üçün olmalıdır və qarşılıq. Minnətdar amma. Sağ olun. Buyurun xanım. Facebook suallarından istəyirəm birini səsləndirəm. Tamaşaçımız yazır ki, mən bu il 8 mart günü münasibəti ilə sinif rəhbərimə, müəlliməmə hədiyyə verməmişəm deyə mənimlə soyuq davranır. Hətta açıq şəkildə ona hədiyyə vermədiyimə görə məndən incidiyini bildirir. Mən sinif birincisiyəm. Müəlliməmin bu hərəkətinə qiymət verməyinizi xahiş edərdim. Günel Əhmədova 11-ci sinif şagirdi yazır. Mən Günel Əhmədovanın timsalında məmləkətimizin bütün aydınlarını, ziyalılarını, o şagirdləri deyirəm, tələbələri deyirəm və uğur diləyirəm Rəbbimdən və Günelə mən xüsusi olaraq Hacı Şahindən öncə demək istəyirəm ki, müəllimənin o dərslərini yaxşı oxusun. Niyə? Çünki mənim də ağırlı bir yerim oldu. O dərslərini yaxşı oxusun. Rəbbim onu qiymətləndirəcək, o məmləkətimizin ən gözəl aydınlarından, ziyalılarından, dövlətinə, bayrağına xidmət edənlərinə olacaq. Niyə? Çünki Allah sirr açanları sevməz. Amma bunu Hacı Şahin deməliyəm ibrət üçün. Mən də bir vaxtlar 8 martda nə vaxtsa, hansı fənnənsə, ən gözəl oxuduğum fənnən 8 mart hədiyyə vermədiyim üçün müəlliməm mənə 4 yazmışdı. Amma mən Bakı Dövlət Universitetinə həmin fəndən 5 almışdım. Buyurun. Hədiyyə tələb edib və hədiyyəni... Bəzən incir gənclərimiz, şagirdlərimiz belə. Bəhanə edib qiyməti kəsən, yaxud da soyuq davranan müəllim ədalətsizliyə yol verir. Ümumiyyətlə, əgər hədiyyə verilən qiymətlərə təsir göstərəcəksə, bu artıq rüşvətdir və hədiyyə deyil və bu artıq bunun verilməsi də, qəbul edilməsi də böyük bir günahdır. Həmin müəlliməyə və müəllimlərə nə deyərdiniz? Yəni, bu şagirdlərin ya tələbələrin düşüncəsinə mənfi təsir göstərir, əhval ruhiyyəsinə mənfi təsir göstərir. Çünki şagird müəllimindən ədalət gözləyir. Bilirsiniz, bizim məktəbdə mən bunu xatırlayıram ki, 8 mart olan zaman şagirdlər müəllimlərə hədiyyə gətirərdi və müəllimə hədiyyə verdiyimiz gün belə yaxşı cavab vermirdisə, müəllim bizə, mən bunu xatırlayıram. Ədalətli qərar verirdi. Yəni, ədalətli qərar verdi və onu da vurğulayırdı ki, bu hədiyyələrin aldığınız qiymətlərə heç bir dəxli yoxdur. Və bu doğrudan da əsl hədiyyə budur ki, sadəcə olaraq ona qadın olduğuna görə diqqət edilib, ona hədiyyə verilirdi və onun hər hansı bir qiymətə ya münasibətə bir təsiri olmurdu. Ancaq şükürlər olsun ki, məmləkətimizin yenə yüzlərlə o cür ədalətli müəllim və müəllimələr var. Minnətdaram. Buyurun xanım. Telefon xəttində Elnarə xanım gözləyir. Buyurun Elnarə xanım. Elnarə xanımı dinləyirik. Salam, axşamınız xeyir. Axşamınız xeyir olsun, salam. Sizə mənim belə bir salam olsun. Buyurun. İslamda hədiyyə vermə anlamına gəlir. Təşəkkür edirik. Hacı Şahin hər sualın cavabında demək olar ki, bunun fəlsəfəsini açdı. Amma yenə qısa olaraq. İslamda hədiyyə vermək məhəbbət ifadəsidir. Məhəbbətin artmasına səbəb olur. Peyğəmbərimiz buyurur ki, hədiyyə verin ki, məhəbbət
məhəbbətiniz artsın bir-birinizə. Cəmiyyətdə mehribanlıq, mehribanlıq artır və hədiyə verdiyimiz zaman həm də ürəkdə kim varsa hədiyə ilə o kin aradan apara bilirik. Yəni bəzən biz soyuq davranan insanlar ya dostlar arasında bir soyuqluq olursa, hansısa bir narahatlıq olursa, dost dostun ürəyini almaq üçün də ona hədiyə verə bilər. Söhbət yenə deyirəm, onun maddi tərəfindən getmir. Hədiyə diqqətdir deyə hədiyə ilə o qəlbdə olan kin də aradan qalxır. Həm də qəlbə bir fərəh gəlir. Bəli. Təşəkkür edirəm. Xanım redaktor. Çox sağ olun. Digər telefon xəttindəki tamaşaçımızı eşidək. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Öncə elevator önündən zəng vururam. Və mənim sualımdır ki, Allahın verdiyi hədiyyəni geri qaytaran bəndələrə qarşı Allahın cəzası nə olacaq? Təşəkkür edirəm. Buradan Cəlləbadımıza salam və dualarımı göndərirəm. Və Fərid Əhmədovun timsalında, şəhid qardaşımız Fərid Əhmədovun timsalında bütün şəhidlərimizə də Allahdan rəhmət diləyirəm. Buyurun. Allahın hədiyyəsi maraqlı ifadə idi. Yəni, çox belə məni də duyğulandırdı biraz. Bəli, yəni bütün varlıq, insanın özü, həyatı Allahın bizə doğrudan da hədiyyəsidir. Yəni Allah bizə bunu təmənnasız hədiyyə edib və doğrudan da tamaşaçımız yaxşı sual verdi ki, bəs o hədiyyə etinasızlıq necə olur? Təbii ki, bu naşükürlük adlanır dinimizdə. Allahın verdiyi nemətləri dəyərləndirmək üçün əvvəla bilmək lazımdır ki, bunu Allah verib ilk növbədə. Doğrudan da nemət verəni, hədiyyə verəni tanımalıyıq. Bəli, onu tanımalıyıq, nəzərimizdən qaçırmamalıyıq ki, bizə verilən bütün nemətlər Yaradanın bizə hədiyyəsidir. Və ondan sonra da o verilən nemətlərdən təyinatı üzrə, yəni Allah istədiyi yerə sərf etməyi, etməyə diqqət etməli, o nemətlərdən düz istifadə etmək, Allahın verdiyi hədiyyələrə təşəkkür kimi sayıla bilər. Üzr istəyirəm, Allah razı olsun, sizin də ruhunuzu bəzədi gördüm ki, önünüzdə oldu o sual. Və o nemətlərin sahibinin mütləq, hər bir nemətinin, vücudu və ruhu varlığımızın, əzalarımızın belə hesab günü hesabı olacağını düşünəndə qarşılıqlı o hədiyyənin Allah qatında cavabı necə olacaq düşünəndə yəqin ki, narahat olmağa dəyər. Bəli, həm də məsuliyyətli olmağa çalışırıq elə olanda. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun. Yenə Facebook suallarından buyurun. İstəyirəm, birini səsləndirəm. Tamaşaçımız yazır ki, mənə verilən hədiyyəni kiməsə kömək, əl tutmaq məqsədi ilə vermək olarmı? Xəyal Bünyadov Xızı rayonuna yazır. Buradan Xızıya salam və dualarımızı göndəririk. Buyurun. Bəli, hədiyyənin digər insana verilməsi başqa bir insana bizə verilən hədiyyəni təqdim etməyimizin hər hansı bir qəbahət yoxdur. Sevgili Rəsulullahın özünün örnəyi var. Bəli, örnəyi var. Bəli, hədiyyələri ehtiyacı olan insanlara verə bilər. Minnətdaram. Buyurun, xanım redaktor. Çox sağ olun. Telefon xəttindəki tamaşaçımızı eşidək. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Hörmətli İnan Verilişinin aparıcısı Seyid Cəmal ağamız, xacı Şahin müəllimiz. Mənim sualım belə bir sualdır ki, bəli. Namaz qılan adam əgər başqası, qardaşı, qohum ona bir hədiyyə paltar verirsə, həmin hədiyyə vermiş paltarla namaz qıla bilərmi? Bu nə dərəcədə İslamda doğrudur? Təşəkkür edirik. Allah sizdən razı olsun. Bu da maraqlı bir sualdır. Bəli, paltarın pak olması şərtdir. Halaldan alınması şərtdir. Birinci təbii ki, halal olması vacibdir. Və biz də hədiyyə verilirsə bizə, biz onu namazda geyinə bilərik. Amma yəni əmin olsaq ki, bu hədiyyə haram pulla alınıb, o zaman geyinə bilmərik. Amma buna əmin deyiliksə, əmin olmaq, yəni yəqin 100% şübhəsiz biliriksə ki, bu tam haram puldan alınıb. Amma ümumiyyətlə bu məsələlərdə çox vasvasılıq da düz deyil. Yəni şübhələnmək, bəzi insanlar var, heç yanında yemək yemir, hər şey həddindən artıq təftiş edir. Bu yanlışdır. Yəni biz biliriksə bir insanın qazancında halal da, haram da varsa, qarışıqdırsa, biz hesab edə bilərik ki, o hədiyyə halal hissəsindən alınıb bizim üçün. Amma tam haramdan alınmasını qəti şəkildə bildiyimiz hədiyyəni geyimi biz namazda geyinə bilmərik. Ancaq gizlinləri bilən aləmlərin Rəbbidir. Bəli, təşəkkür edirəm. Buyurun xanım redaktor. Çox sağ olun. Bir neçə dəqiqə reklam fasiləmiz var. Az sonra qayıdacağıq. Buyurun xanım redaktor. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Bəli,
Dəyərli xanım redaktor. Reklamlar bitdi, verilişimiz davam edir. Verilişimizə Sab ət və süd məhsullarının baş sponsorluğu ilə baxırsınız. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan Sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən Sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun, halallıq prinsipləri əsasında hazırlanan Sab ticarət nişanına Qafqaz Müsəlmanları İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Sab ət və süd məhsullarına və Keçi Dalaq tamaşaçı buyurun. Suallarına telefon xəttində gözləyən telefon tamaşaçımızı efirə birləşdirək. Digər eşidirik. Tamaşaçımızı buyurun. Eşidirik sizi. Alınmadıq. Xanım redaktor. Tamaşaçımız efirə birləşdirənə qədər bir Facebook sualını buyurun. İstəyirəm səsləndirəm. Tamaşaçımız yazır ki, Qurani Kərimdən hədiyyə etmək olarmı? Təşəkkür edirik, buyurunuz. Qurani Kərim yəqin oxunub bəli. Dünyadan köçmüş insanlara. Bəli, ruhlarına. Bəli, ruhlarına. Bayaq namazla bağlı da bunu dedi. Yəni, bəzən deyirlər ki, ölülərə Quran oxunmaz. Düzdür, Quranı biz ölüyə oxumuruq. Biz Quran oxuyuruq və Qurandan bizə savab əldə olur. Mən istəyirəm, acı, bunu xüsusi olaraq sözünüzü kəsdiyim sözü istəyirəm. Bəzi radikal təkvirçi ünvanı ilə deməliyik ki, onlar təkvir edirlər və deyirlər ki, Quranın ölünün ruhuna oxunub tilavət edilməsi şirkdir və bidətdir. Yəni, Peyğəmbərimizin də dünyadan köçmüş insanlara Fatihə oxuması, Quran surələrini oxuması, bəli, heç bir qəbahət deyil. Özü də bu məsələdə məzhəblər arasında heç bir fikir ayrılığı yoxdur. Yəni, İslamın bütün ənənəvi məzhəbləri bunu qəbul edir. Sadəcə sizin də qeyd etdiyiniz kimi bəzi qeyri-ənənəvi, radikal düşüncəli insanlar, yəni təriqətlər, cərəyanlar bunu qəbul etmir. Amma dünyadan köçmüş insanlara belə deyək, Quran oxunub, Quranın savabı onlara hədiyə edilir. Yəni, yəni istənilən əməlin savabı dünyadan köçmüş insanlara göndərilə bilər. Minnətdaram. Çox sağ olun. Telefon xəttində gözləyən tamaşaçımız Naxçıvandan Ordubad şəhərindən zəng eləyib. Jalə xanım, buyurun, eşidirik. Eşidirik Jalə xanımı. Salam. Salam. Bir sualım var. Bir möminə bir kafir hədiyə edərsə, möminin o hədiyənin götürməsi dinimizə görə düzgün sayıla bilərmi? Təşəkkür edirəm. Mənim üçün çox əziz olan Ordubadımıza, buradan və Naxçıvanımıza salam və dualarımı göndərirəm. Amma sualı işləyiniz. Yəni, bu qadağan deyil hədiyənin qəbul edilməsi. Sadəcə halallıq prinsiplərinə uyğun şəkildə olmalıdır. Məsələn, ət məhsulları ilə bağlı tutaq ki, də məsələn deyirəm, burada halallıq prinsiplərinə əməl edilərsə, bunun qəbul edilməsində bir yaxşı, qəbul. Yaxşı, əti götürüb digər ibadət etməyi kəsə vermək. O da düz sayılmır. Sayılır. Hər halda o da müsəlmandır və günaha düşməsin. Təşəkkür edirəm, Allah razı olsun. Buyurun, çox sağ olun, tamaşaçı sualı olacaq indi. Eşidək tamaşaçımızı. Buyurun. Axşamınız xeyir olsun. Verilən hədiyəni geri almaq dinimizə görə nə qədər düzgün sayılır? Təşəkkür edirik. Hədiyə verildisə onun geri alınması tamamilə yanlışdır. Bəli, tamamilə yanlışdır. Yəni, hədiyə verildisə onu yenidən geri almaq düz deyil və bunu siz də dediyiniz kimi, yəni bu ədəbsiz bir davranış sayıla bilər. Bu faktor həm də xalqımızın nə milli, nə də dini kimliyinə yaraşan bir məsələdir. Çünki tamam, bizim xalqımız öz milli adət-ənələrinə, öz mirasına sahib duran bir xalqdır. Bəli, bəli. Bizim xalqımızın düz deyirsiniz. Yəni, bizim adətimizdə də belə bir şey olmayıb ki, heç zaman biz hədiyəni geri tələb edək, ya bu uşaqlar arasında ola bilər. Amma təəssüf ki, bəzən yaşlı insanlar da bəzən özlərini, təəssüf ki, bəzi bir qisim insan aydır ki, özlərini uşaq kimi aparır və bunu haram etmək bayaq da tamaşaçımız soruşdu. Yəni, bu tamamilə yanlış. Təşəkkür edirəm. Buyurun, xanım redaktor. Çox sağ olun. Digər telefon xəttində olan tamaşaçımızı ilə birləşdirək. Buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mənim sualım belədir. Əgər mən rəhmətə getmiş atama tərəkədən Latin əlifbasında Yasin surəsini oxuya bilərəmmi? Və yaxud dostumun atasına tərəkədən Yasin surəsini oxuya bilərəmmi Latin əlifbası ilə?
Təşəkkür edirik. Allah sizdən razı olsun. Buyurun hoşçakalın. Yəni, Quran ərəbcə oxunursa əgər, ərəb hərfləri ilə oxunmalıdır. Yəni, öz doğması üçün. Hətta öz doğması üçün də belə bilirsiniz, istənilən savab əməli biz hədiyə edə bilərik. Amma Quran ərəbcə oxunursa, o latın hərflərlə yazılırsa, heç şübhəsiz ki, orada biz xətalara yol verərik, səhvlərə yol vermiş olaraq. Ona görə də mən ümumiyyətlə, ərəbcə bilmək şərt deyil təbii ki. Ərəb hərflərini tanımayan insanların ərəbcə Quran oxumasını biraz normal qəbul etmirəm mən şəxsən. Amma belə bir, mən bilmirəm, yəni mən ilahiyyəti deyiləm, şəxşurasam. Amma mən bəzən bilmirəm, görünür, mən yanlış tövsiyə etmişəm. Məndə soruşurlar, mən deyirəm ki, siz bir Fatihəni belə oxuyub, keçmişlərinizin, vəfat etmiş doğmalarınızın əziz ruhuna ehsan etsəniz, inşallah Rəbbim onu ünvanına çatdırar. Mən bunu bir qadağa kimi demirəm. Bəli, təbii ki, öz mövqeyimdir. Bəyənləni deyirsiniz. Bəli, yəni, çünki bilirsiniz, siz özünüz şərqşünassınız, maşallah, yəni bu sahədə kifayət qədər yəni, belə də bir mütəxəssis insansınız və özünüz bilirsiniz ki, ərəb dilində müəyyən hərflərin hətta bəzən, amma Fatihə surəsi ya bildiyi surələrdən oxusun. Əgər kiminsə bir bilən insanın yanında oxusa, bilinsə ki, bu düz oxudu bunu və ondan sonra latın hərfləri ilə də oxusa, qəbahət yoxdur. Mən yəni, narahat edən məsələ odur ki, birdən nəyəsə yanlış oxuyar, yəni təhrif olunar. Amma təhrifə yol vermirsə, biz vacib deyil sözləri ərəblər kimi tələffüz edək. Amma mollalar sizdən çox razı qalacaq. Təşəkkür edirəm. Buyurun, xanım. Çox sağ olun. Hüseyin müəllim telefon xəttindədir. Buyurun, Hüseyin müəllim. Eşidir Hüseyin müəllimi. Axşamınız xeyir. Axşamınız xeyir olsun, Hüseyin müəllim. Salamlayıram Seyidcan sizi. Adını salamlayıram. Vəaleykum salam. Çox xoşdur adını görmək verilişdə. Allah razı olsun. Bir sualım var, mən Zonda kəndimdən zəng vururam. Sualım belədir ki, əgər bir şəxsə əmr-i məruf məqsədi ilə, yəni bu adam namaz qılmır da, indi istəyirsən bu namaza dəvət edəsən, bu əki içi qabıl edir və s. Əvvəla belə bir insana canamaz hədiyyə, möhür, yəni canamaz hədiyyə eləmək olarmı və əgər mən bu hədiyyəni etdimsə, əgər o əməlindən əl çəkmirsə, onu mən geri götürməliyəm mi, götürə bilərəm mi, yəni orada qalmağı düzgündür mü? Bax, belə bir sual gəlmiş. Anladım, Allah razı olsun. Əgər mümkünsə, hazı ilə necə əlaqə saxlamaq olar? Hərdən şəhəri suallar olur, ehtiyac olur hazının məsələsində, hazı şahinin. Yəni, olarmı yəni onunla yəni, telefon? Təşəkkür edirik, təşəkkür edirik. Allah sizdən razı olsun. Buzovna dedi də qardaşımız. Biz buradan Buzovnadakı bütün dostlarımıza salam və dualarımızı göndəririk. Hacı, sualın cavabını verin. Əlaqəni də məscidlə yəqin ki, necə deyirsiniz? Canamaz, namaz qılmayan insana, namazla bağlı hansısa əşyalar, canamaz, təsbih və s. verilməsinin heç bir qəbahəti yoxdur. Hətta o insan o hədiyədən sonra da ibadətə başlamasa, yenə də hədiyəni geri götürmək düz deyil. Onun evində qalsın və bir zaman hər halda onun üzərində namaz qılan tapılar inşallah və bu hədiyə özü çox dəyərli bir hədiyədir və insanlar təşviq edə bilər xeyr əməllərə və əgər o ibadətə başlamadısa, onun evində qalmasın, hər hansı bir qəbahəti yoxdur. Geri almaq yol verilməzdir. Yəni, məscidin ünvanı bəllidir. Mənim öz telefon nömrəmi də indi burada vermək olar. Yox, burada deməyin. Bəli, yəni orada sonra zəng edib əlaqə saxlaya bilərlər. Yəni, telefon nömrəsi vasitəsilə əlaqə saxlaya bilərlər. Məşədi Dadaşı məscidi ilə əlaqə saxlaya bilərlər. Bəli, orayla da elə özümlə də əlaqə saxlaya bilərlər. Telefon nömrəmi də elə buradan da öyrənə bilərlər. Yəni, bura kimsə zəng etsə verməyə mən... Eləmi, onda inamın səhifəsinə yazarlar, mən adımı nə deyərəm, sizin nömrəni verər. Çox sağ olun. Çoxlu zəhirlər olacaq nömrəsi. Buyurun, xanım Rədər. Çox sağ olun. Facebook suallarından istəyirəm, birini səsləndirim. Tamaşaçımız Cəlilabad rayonundan yazır, Cəfərli Babək belə yazır ki, mənə kimsə hədiyə verərsə və mən sonradan həmin hədiyənin haram pulla alındığını bilərəmsə, o zaman hədiyəni nə edim, nə edeyim? Maraqlıdır. Tam əmin olsaq ki, haram pulla alınıb, əgər sahibinə qaytarmağımız onu incitməzsə, sahibinə məhz bu səbəbdən qaytarmaq mümkünsə verilə bilər. Olmazsa, sədəqə verilə bilər. Mümkündür də sədəqə formasında vermək. Təşəkkür edirəm. Buyurun, xanım redaktor. Çox sağ olun. Telefon xəttində olan tamaşaçımızı eşidək. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Oruç tutmaq yəni birinci oruç tutmaq. İnsan ilk dəfə oruç tutarsa, ona hədiyə verərkən, yəni vermək nə dərəcədə doğrudur?
Təşəkkür edirik. Necə olur? Yəni oruç tutmayan şəxs ömründə bir kərə oruç tutur. Olur mu belə bir şey var mı? Yəni mənə gəlir ki, təzə oruç tutmağa başlayanda hədiyyə verməkdən söhbət gedir və yaxud namaz qılmaq. Ya təbii ki, xeyir əməllərə təşviq etmək üçün hansısa bir hədiyyə verilməsi, məsələn, ilk dəfə oruç tutur, övladı ona hədiyyə alır məsələn və yaxud da ibadətə. Yəni bunu eləməyin qəbahəti yoxdur, amma təşviq forması. Təşviq, amma ümumiyyətlə təşviqdə də ifrata getməməli. Mən bu tamamilə ayrı mövzudur və toxunacağıq gələcəkdə ayrı söhbətin mövzusudur. Yəni tərbiyə zamanı da məsələn bəzən valideynlər hədiyyələr çox alırlar övladlarına. Hər bir xeyir əməlinə görə onu təşviq etmək, nəsə hədiyyə etmək də yanlışdır. Sonra uşağı tənbəlləşdirir və sonradan ona hədiyyə verilməyəndə onu belə deyək də ruhdan salır və əməl etməkdən soyudur onu. Minnətdar amca. Buyurun xanım Rəfət. Çox sağ olun. Tamaşaçı sual olacaq. Eşidək tamaşaçımızı. Buyurun. Hazır Şahini salamlayıram və belə bir sual vermək istəyirəm ki, Allahın verdiyi bu ömür bizim üçün hədiyyə deyilmi? Gənc övladımıza təşəkkür edirik. Maraqlı sualdır. Bəli, maraqlı sualdır. Allahın verdiyi ömür ən qiymətli hədiyyələrdən biridir. İlahi lütfin ən böyük insanadır. Ən böyük bir sərmayədir və təbii ki, bu ömrün hər bir dəqiqəsi barədə sorğu-sual olunacaq. Yəni bizim ömrümüzü harda sərf etdiyimiz çox önəmli məsələdir və bəzən bihudə işlərə ömrümüzü sərf edirik, günah işlərə sərf edirik və bu Allahın hədiyyəsinə qarşı bir hörmətsizlik sayıla bilər. Üsyan sayılır. Bəli, üsyan sayılır. Ona görə də ömrün saatları barədə sorğu-sual olunacaqsınız. Peyğəmbərimizdən hədis var ki, dinar dirhəmlərindən daha çox Əbu Zərə buyurur sahabəsinə. Ömrünün qədrini bil, saatlarının. Çünki dinar dirhəmi qaytarmaq olur, amma ömrü qaytarmaq olmur. Ona görə ömür Allahın ən böyük hədiyyələrindən biridir və onu dəyərləndirmək lazımdır. Bir də bundan öncəki sualda bir şey yanlışlığa yol verilməsin deyə. Buyurun. Dedilər ki, haramdan hədiyyə verilibsə, onu sahibinə, mən dedim qaytarmaq və yaxud da sədəqə vermək. Amma bilsək ki, o haramdan əldə etdiyi hədiyyə kiminsə haqqıdır, yəni oğurluqdur məsələn. Bəli. Biz onu hökmən əsl sahibinə verməliyik, yəni çatırma. Onun adından sədəqə verilə bilməz. Yəni əgər oğurluqsa, amma qarışıq puldan alınıbsa filan onu sədəqə formasına verməyəlar. Təşəkkür edirəm. Buyurun, çox sağ olun. Telefon xəttində Nazim müəllim gözləyir. Buyurun. Eşidirik Nazim. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Bir sualım var idi. Buyurun müəllim. Hədiyyəni özləri ilə istəmək nə qədər doğrudur? Təşəkkür edirəm. Olur bəzən belə. Bəli, bəli. Olur və siz də bayaq qeyd etdiniz ki, müəlliməniz də belə bir müəlliminiz. Mən artıq halallıq vermişəm. Bəli, halal xoş olsun təbii ki, amma hədiyyə istəmək bu artıq heç bir ədəb qayda qanununa sığmır və bu artıq hədiyyənin mahiyyətinə ziddir. Yəni bu faktiki olaraq nəyisə dilənmək kimi olar və insanın kəndinə yaraşmaz bu şey. Təşəkkür edirəm. Buyurun xanım rəhmət. Çox sağ olun. Telefon xəttindəki tamaşaçımızı eşidək. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Xeyirli, bərəkətli olsun. Mənim sualım hədiyyə ilə bağlı idi. Buyurun. İlk öncə Allah sizdən razı olsun. Şeydi, elə bir ki, Kərbəladan gələn var idi da, tanış bir adamdı. Bəli. Həmin 2-3 gün keçdi, mən yuxuda gördüm ki, mənə yuxuda yaylıq hədiyyə verirlər də, ziyarətdən gəlib. Bunun mənasını hansı şahin zəhmət olması hatırlaya bilər. Təşəkkür edirik. Bizim üçün inamiyyət üçün gözəl dua etdiniz. Allah sizin də ömrünüzü, həyatınızı bərəkətli etsin. Buyurun, Azra müəllim. Kərbəladan kimsə qayıdırmış və yuxuda görür ki, yəni bu ola bilsin ki, Kərbəlada onun üçün dualar edilib və hansısa bir xeyir işdə o yad olunub və o hədiyyə mənəvi bir hədiyyənin maddi təcəssümüdür yuxusunda, yəni görülür. Xeyirə istənilən bir yuxunu, istənilən bir əlaməti xeyirə yazmalıyıq. Təşəkkür edirəm. Allah sizin razı olsun. Buyurun xanım redaktor. Bir Facebook sualını istəyirəm səsləndirim. Tamaşaçımız yazır ki, mən Quran oxuyub onu hansısa bir dünyasını dəyişən şəxsə hədiyyə edə bilərəm, əgər tanımıramsa həmin adamı. Təşəkkür edirəm. Biz bu suala cavab verdik. Bu sualı cavablandırdıq və bir daha demək istəyirəm ki, burada Quranın ölüyə oxunmasından söhbət getmir. Bunu dönə-dönə vurğulamaq istəyirəm. Quran oxuyub, istənilən xeyir iş görüb, savab əməl, bir kitab da yazsaq, bir məqalə də yazsaq, bir kəsə yardım edib, bundan əldə etdiyimiz savabı digər bir şəxsə hədiyyə etməyə icazə verilir. Hətta ayağımızın altında bizə kiməsə əngəl ola biləcək, bəl, bir daşı belə götürmək belə savabdır və ilahi bir hədiyyədir. Bəli, bəli. Minnətdaram. Buyurun xanım. Arif müəllim telefon xəttindədir. Buyurun. Eşidirik Arif müəllim. Axşamınız xeyir olsun. Salamlayıram sizi. Və aleyküm salam. Sualım belə idi ki, əgər bir insan digərinə bir hədiyyə verirsə, amma verdiyi hədiyyəni bir o qədər də ürəkdən vermirsə, bu dinimizdə necə qarşılanır?
Təşəkkür edirik. Bəzən olur insanlar həyatında qarışıqlı münasibətlərin möhkəmlənməsi üçün dırnaqarası deyək, dostluqların müəyyən bir dövrə qədər ayaqda olması üçün, tənziblənməsi üçün hədiyyələr verirlər bir-birlərinə. Bəli. Biz desək, olmur, yalan söyləyərik. Bəli. Hədiyyədə könüllülük və ürəklə hədiyyəni vermək əsas şərtlərdən biridir. Bu da artıq riyakarlıq olur. Bəli, hədiyyənin ədəblərinə də uyğundur. Bəli. Ona görə də hədiyyə verilən zaman mütləq hədiyyəni könüllü şəkildə vermək lazımdır. Amma zorla, könülsüz, istəmədən hədiyyə vermək, bu, bilirsiniz, hədiyyə verməyin mahiyyətinə, fəlsəfəsinə ziddir. Hədiyyə məhəbbətin, diqqətin ifadəsidirsə, onu ürəklə edilməlidir. Edilmirsə, artıq bu əməlin Allah yanında dəyəri yoxdur. Yəni, bir insan bir şey narazılıqla edirsə, istənilən əməli, hətta gündəlik Allaha etdiyimiz ibadəti də biz narazılıqla icra ediriksə, könül xoşluqla etmiriksə, o ibadətin də hər hansı bir dəyəri yoxdur. Bir məsələ var, deyir ki, əşi bu namazın da vaxtı gəldi, çatdı, tez namazımızı qılaq. Olur da qılaq, dincələ, yəni sanki bir yük kimi üzərində görür. Belə bir ibadətə. Bəli, belə bir ibadət, yəni ibadətin özündən önəmli, bilirsiniz, mən bu məsələni də deyim, biraz bəlkə də mövzumuza birbaşa aid deyil. İbadətin özündən önəmli, ibadəti hansı tərzdə, hansı halla yerinə yetirməyimizdir. Mən istədiyimi dediniz. Allah sizdən razı olsun. Buyurun xanım. Təşəkkür edirik. Artıq verilişimizin zamanı bitdi. Sağolaşmaq. Təşəkkür edirik bütün inam heyətinə. Necə keçdi bilmədik. Dəyərli Hacı Şahin müəllim, sizə təşəkkür edirəm. Yenə gəldiniz. Yenə bizim maarifləndirmə işimizdə sistemli şəkildə siz də yardım edirsiniz. Allah sizdən razı olsun. Estağfurullah, bizim üçün şərəfdir. Əziz inam sevərlər, əziz inananlar, əziz sonuna qədər verilişimiz boyunca bizi izləyənlər, uca Allah hər birinizdən razı olsun. Uca Allah millətimizə birlik, dövlətimizə dirilik versin. Aləmləri nizamla idarə edən, axırın və əvvəlin seyyidi Məhəmməd Mustafanı bizlərə göndərən, onun şəfayəti ilə bizləri var edən Uca Allah Azərbaycan dövlətinin düşmənlərinə heç vaxt fürsət verməsin. Aləmləri nizamla idarə edən, yoxdan var edib, bir nütvə sudan övlad verib, qəlbimizə fərəh verən Rəbbimiz, o barıt qoxuyan səngərlərimizdə, bizim namus və şərəfimizin keşiyində duran milli ordumuzun qəhrəman zabit və əsgərlərini ani əcəldən, ani ölümdən, düşmən gülləsindən hər bir an mühafizə edərək öz əmanətində saxlasın. Əziz inam sevərlər, növbəti cümədə, cümə axşamında görüşmək dualarımla sizlərdən ayrılıram. Allaha əmanət olun. Allah sizləri qorusun. Amin. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.